Son Qarabağ savaşında Azərbaycan tərəfindən məğlub edilmiş, Ermənistan siyasi, hərbi və iqtisadi baxımdan məğlub və miskin durumdadır. Ancaq məlumdur ki, Sovetlər İttifaqı dağıldıqdan bəri ABŞ-da bəzi Avropa ölkələri də regionda rollarını artırmaq, yeri gələndə Türkiyə və Azərbaycana, eləcə də Rusiya və İrana təzyiqlər etmək məqsədi ilə bu respublikanı Rusiya təsirindən tam çıxararaq öz maşalarına çevirməyə çalışırlar. Və bu müstəvidə 10 illərdir ki, əsasən Vaşinqton və Moskva arasında mübarizə gedir. 2018-ci ilin aprel ayında Qərbin birdən-birə Ermənistanda demokratiya yaratmaq fikrinə düşərək Paşinyanı hakimiyyətə gətirməsi də Ermənistan ərazisindən İrana və Rusiyaya qarşı plastarım kimi istifadə etmək planının tərkib hissəsi sayıla bilər. Məlumdur ki, zəlil durumda olsa da, qəsbkar Ermənistanın hazırki baş naziri Nikol Paşinyan qərbpərəst, ABŞ milyarderi Sorosun adamı hesab olunur. Bu amil rəsmi Vaşinqtonun Ermənistana münasibətində hansı rol oynayacaq? Ola bilərmi ki, Paşinyan hakimiyyətini qoruyub saxlamaq və Ermənistanın qulpunu öz əlinə keçirmək məqsədi ilə ABŞ-ın yeni seçilmiş prezidenti Joseph Biden administrasiyası Qarabağdakı ermənilərə status verilməsi və s. məsələlərdə Azərbaycan dövlətinə təzyiq göstərsin? Mövzu ilə bağlı moderator Azın suallarını cavablandıran Azərbaycan Demokratik İslahatlar Partiyasının sədri, Milli Məclisin deputatı Asim Mollazadə belə deyib. Bilirsiniz, söhbət konkret Ermənistan hökumətindən getmir. Çünki bu ölkə xüsusən Azərbaycan tərəfindən məğlub və miskin bir hala salındıqdan sonra bölgədə hansısa bir təsir imkanlarına malik deyil. Söhbət çox zəngin, güclü və təşkilatlanmış xarici ermənilərdən gedir. Onlar Amerikada, Fransada, Cənubi Amerikada və s. yerləşir və onların qurduğu lobbilərin bütün iş və siyasəti məhz iqtisili, faşizm, Türkiyə nifrət ideologiyası üzərində qurulub. Onlar günü sabah Güney Qafqazda yaşayan bütün erməniləri öz maraqlarına qurban verməyə hazırdırlar ki, sonradan yenidən bu məsələdən Azərbaycan və Türkiyəyə qarşı növbəti qondarma soyqırım genosid təzyiqləri üçün istifadə edərək özləri üçün pul yıxsınlar və əksinə Qərb də, ABŞ da erməni lobbilərindən öz maraqları üçün yararlana bilər. Söhbət bundan gedir. Ona görə də Ermənistan hökumətinin varlığı, yoxluğu, onun başında duranın, haranın adamı olması məsələlərinin erməni lobbilərinə aidiyyatı yoxdur. Onlar öz oyunlarını oynamaqda davam edirlər. Onu da deyim ki, xaricdəki belə təşkilatlanmış ermənilərin sayı Ermənistandakıların sayından qat-qat çoxdur və əlbəttə onlar Biden administrasiyasına təsir göstərməyə çalışırlar və çalışacaqlar. Parlament üzvü fikrinin tamamında Azərbaycan dövlətinin mümkün təzyiqlərdən özünü müdafiə etməyə kifayət qədər imkanı olduğunu da dilə gətirib. Onu da deyim ki, ümumiyyətlə, indiki dövrdə Azərbaycana hər cür təzyiqlər ola bilər. Söhbət ondan gedir ki, həmin təzyiqlər vasitəsilə təlqin olunmağa çalışılan təklifləri kim qəbul edir? Özünü müdafiə etməyə kifayət qədər imkanları olan Azərbaycan dövləti. Ona görə də ABŞ tərəfindən də ermənilərə Qarabağda hansısa status verilməsi istiqamətində təzyiqlər olsa belə bunun düşmənlərimiz üçün heç bir müsbət nəticəsi olmayacaq deyə Mollazadə vurğulayıb.